Yəhudilərin bir ənənəsi var. Hələ Yəhudi dövləti, İsrail dövləti qurulmamışdan əvvəl də bütün dünyadakı Yəhudi təşkilatları hər ildə bir dəfə təşkilat liderləri bir araya gələrək forum keçirərlər. O forumda iki məsələ həmişə ənənəvi olaraq müzakirə olunur. Birincisi, Yəhudi millətinin problemləri, ikincisi, Yəhudi dövlətinin problemləri. Bu gün belə bu ənənə davam edir. Yəhudi milləti bütün iqtisadi, sosial, siyasi güclərini Yəhudi millətinin və dövlətin problemlərini həll etməyə yönəldir. Bizim bugünkü forumumuzu ona bənzədi. Əslində Azərbaycanda forumlar həmişə olmalıdır və bu forumlarda iqtidar, müxalifət, bütün siyasi düşərgələr, firqələr, liderlər bir araya gələrək Azərbaycan məsələsini müzakirə etməlidir. Bu anlamda mən bugünkü forumu çox alqışlayıram. Bugünkü forum belə bir ənənənin əsasını qoydu. Bu forumda mən Qərbi Azərbaycandan danışdım. Bütün Azərbaycanın bir parçası Qərbi Azərbaycandır. İndi Qərbi Azərbaycan Ermənistan adlanır. Burada bizim 29,8 min kvadrat kilometrlik torpağımız var. Bu torpaq bizim torpağımızdır. Bütün dünya bilir ki, tarixdə, Qafqazda Ermənistan adlı bir dövlət olmayıb. Bura İrəvan xanlığıdır, İrəvan Çuxursət bölgəsidir. Burada yaşayan yerli türklər 1918-ci il Batum konferansına əsasən ermənilərə İrəvan bölgəsi güzəştə gedildikdən sonra yerli türklərin 60% qətl olunub, soyqırma uğradılıb. Nə dünyada, nə Quzey Azərbaycanın özündə bu 60% soyqırma uğradılan türklər haqqında bilgilər yoxdur. Mən çalışdım ki, bugünkü konferansımızda bunu xüsusi vurğulayım. Mən düşünürəm ki, bizim tariximiz təzədən yazılmalıdır və Qərbi Azərbaycandakı qətliyama uğradılan türklərin tarixi yenidən yazılmalıdır. Bizdə yalnız bu bilgi var ki, o torpaqlardan 4 dəfə türklər köçə uğradılıb. 1957, 1917, 20, 1948, 50-ci illər və 1988-ci illər. Xeyr, 4 dəfə köç olub, deportasiya olub, amma bu köçdə hamı iştirak etməyib. İştirak etməyənlər soyqırma uğradılıb. Bir daha vurğulayıram, 60%. Bu birincisi. İkincisi, bugün Qərbi Azərbaycanlı adlanan türk kəsim əslən Ermənistan vətəndaşıdır. Yəni, beynəlxalq hüquqa əsaslansaq Ermənistan vətəndaşıdır. Onların pasportları hamısı Quzey Azərbaycanda yığılıb, yandırılıb, itib, batıb. Bizim Ermənistan vətəndaşı olmağımız bütün dünyada səsləndirilməlidir. Biz Ermənistan vətəndaşıyıq və Ermənistana öz torpaqlarımıza qayıtmalıyıq. O torpaqlar bizimdir. Ermənistan parlamentində bizim partiyalarımız və fraksiyamız təmsil olunmalıdır. Ermənistan hökumətində biz təmsil olunmalıyıq. Ermənistan monoetnik dövlət deyil. Erməni xalqı yerli türklərə qarşı cinayət işləyib. Bizim öz torpaqlarımızdan qovulmağımız cinayətdir. Bütün beynəlxalq insan haqları təşkilatları bizim hüquqlarımızı qorumalıdır və Azərbaycandakı insan haqlarını müdafiə edən təşkilatlar nədən Qərbi Azərbaycandan köçə uğradılmış, deportasiya olunmuş insanların insan haqlarını qorumur. Bizim torpağımız, evimiz, malımız, mülkümüz, hər şeyimiz orada qalıb. Bəs bizim insan haqlarımız niyə qorumur? Və düşünürəm ki, biz artıq Qərbi Azərbaycanlılar təşkilatlar qurmalıyıq, təşkilatlanmalıyıq, beynəlxalq səviyyədə, beynəlxalq məhkəmələr qarşısında, BMT qarşısında, insan haqları təşkilatları qarşısında Qərbi Azərbaycana qayıdış hərəkatını başlatmalıyıq. Qərbi Azərbaycanlılar təşkilatlanmalıdır, Qərbi Azərbaycana qayıtmalıdır. Son olaraq onu deyirəm ki, Qarabağda ermənilərə hansı status veriləcəksə, Ermənistanın içərisindəki türklərə, Ermənistan vətəndaşlarına da həmin status verilməlidir. Azərbaycan hökuməti Qarabağla bağlı gedən bütün diplomatik danışıqlarda Qərbi Azərbaycanlıları da masaya oturtmalıdır və simmetrik müzakirələrə nail olmalıdır. Azərbaycan hökumətinin siyasəti dəyişməlidir. Qərbi Azərbaycanın səsini boğmaq yox, onları danışıqlar masasına oturtmaq və onların haqlarını tələb etmək.